Fəzai müəllim, biraz bundan öncə mən sual verəcəkdim. Siz o möhtəvə tədbiri vurğuladınız və ümumiyyətlə o tədbir boyu, yəni o hansı belə deyək də repertuarlardan daha çox istifadə olundu? Yəni mən bu sualı vermək sadəcə olaraq yəni vaxt zaman çatmadı. Sırf Qərbi Azərbaycanın adları ilə bağlı. Məsələn, Göyçə gülü, Göyçə gözəlləməsi, İrəvan çuxuru, sonra Cəlili, yəni o bölgələrimizdə, Qərbi Azərbaycan, o yurtlarımızın adından bağlı olan aşıq havaları və repertuarda əsas məqsəd nə idi ki, bizim o Qərbi Azərbaycanda yaşayıb yaradan usta sənətkarlarımızın şeirləri, Aşıq Alının, Miskin Abdalın, Aşıq Ələsgərin, Xəstə Bayraməlinin, nə bilim, Çopur Ələsgərin və s. və adını çəkdiyim və çəkmədiyim digər ustadların şeirləri. Yəni sırf Göyçə, Qərbi Azərbaycan deməli ərazisində yaşayan bizim ustadlarımızın şeirləridir və yeri gəlmişəm buradan bir daha bizim dəyərli müəllimlərimizi, Samirə xanım başda olmaqla, Nemət müəllimi, Altay müəllimi, Murad müəllimi, Hafiz müəllimi, Səidə xanımı, nə bilim İlahi xanımı hamısını ürəkdən təbrik edirəm. Oradan da çox böyük əziyyət çəkdilər. Amma bir daha həqiqətən də onda xatırlatmaq lazımdır ki, nə qədər zəhmət çəksən də, nə qədər əziyyət çəksən də, münbit şərait yaradılmasa, sən onu heç bir yerdə göstərə bilməzsən. Əlbəttə. Yəni ona görə də bir daha mən hörmətli rektorumuza təşəkkür edirəm və bir xahiş edirəm. Buyurun. Növbəti verilişlərinizin, bax bugün mənim o qədər xoşuma gəldi ki, bu ortam, həqiqətən, Allah hamd olsun. Belə verilişə çox adi halı, doğrudan, tam səhmi deyirəm. Çox gözəl bir ortam oldu, üzr istəyirəm. Və növbəti verilişlərin birində çox xahiş edirəm, hansı ərəfiyə salacaqsınız bilmirəm. Bir verilişin birini məhz sazlı, sözlü Günaydın Azərbaycan eləyin. Məhz İnşallah tezliklə. Amma deyirəm ki, bax tələbəniz gəlir. Uşabə xanım da olsun ha. Çünki Uşabə xanım vaxtı ilə saza gedir. Niyə də gedir. olmasın? Bizim üçün şərəfdir, əlbəttə ki. Mən səs salmışam, onu deyim. Mən Uşabə xanımı ilk dəfə harada görmüşəm. Bax Fəzai müəllim, siz Qərbi Azərbaycandan danışdınız, amma mən çox heyfsilənirəm ki, Qərbi Azərbaycan tədbirləri keçəndə siz birinci gəlib Elza Seyidcahandan bəlkə də icazə almalısınız. İcazə. Niyə icma rəhbəri? Bəli, icazə almalısınız. Niyə görə? Yəni xeyir-dua. Mən 2000-ci illərdən Göyçə mahalına, Göyçədənəm, Zəki İslamın sözlərinə, bax Göyçədənəm Savalan müəllimin sözlərinə. İndi bu dəqiqə Saadət Təhmiraz qızının librettosu əsasında Aşıq Ələsgərin operası üzərində işləyirik. Mən bu belə mahnılar yazmışam. Demək tədbirlər keçirdirlər. Mən bu dəqiqə nar ağacı yazmışam, nar ağacı. Orada da sazda var, zurnada var, tütəkdə var. Davul da var. Bütün sazı mən modern musiqidə. Amma bilirsiniz necə aşıqları, aşıq janrını, folklorumuzu, muğamlarımızı biz ancaq böyük bir simfonik orkestrlərdən gözü dünyaya çatdırırıq. Bunu bizi tək mən yox, bizim bəstəkarlarımız Üzeyir Hacıbəyli ilk dəfə 1908-ci ildə opera ilə aşıq mahnılarından yox, birinci Üzeyir Hacıbəyli dedi də. Birinci Üzeyir Hacıbəyli, bəli, onun ardıca Niyaziyə qədər, indiyənə qədər biz edirik. Amma birinci gündə aşıqlar yığılanda bir yerə, mən olmuşam tədbirlərdə, üzr istəyirəm, məndən də heç kəs inciməsinlər. Mən gedirəm də aşıq məclislərində olanda görürəm ki, onu bilirsiniz necə, eyni elə aşıq havalarında yığılırlar indi, üzr istəyirəm. Bir də deyim, Fəzai müəllim, siz Nemətin adını çəkdiniz ha, Altayın və onları o qədər mən bəyəndirəm. Mənim 2009-cu ildə Heydər Əliyev Sarayında Nemət müəllim tələbələri ilə İnsan vətənsiz olmasın, gəldi tələbələrlə ifa elədi. 2018-ci ildə solo konsertimdə Təbriz aşıqlarını gətirdim, Dalğa qrupu. Təbriz aşıqları Çingiz müəllim, bilirsiniz də. Dostumuzdur. Onu mən pullar verdim onları. İndiyənə qədər mən elə onu, bilirsiniz necə, indi də elə mən onun altına çıxmışam. Niyə görə? Çünki mən o konserti eləyəndə nəyisə mən banka qoymuşam. İndi qızıllarım niyə görə mənim getdi dələduzların oduna? Çünki bir layihə edəndə mən ora canımı, malımı, bilirsiniz necə, mən pul yığıb, gedib mən villa, özümə maşın, dünyanı səfərlər eləmirəm, acıq da vermirəm cəmaata. Ona görə deyirəm, xahiş edirəm, Fəzai müəllim. Bundan sonra belə şeyləri nəzərə alın ki, hansı bəstəkarlar aşıq janrında zəhmətlər çəkiblər, əziyyətlər. Aşıqlar Birliyin üzvliyi qutarsın Bir dəqiqə üzr istəyirəm, bir dəqiqə üzr. Kəlbəcərin kərgin olduğu Kəlbəcərin mən mahnı bəstələmişəm, Kəlbəcərə. Göyçə ilə bağlı, ümumiyyətlə Qərbi Azərbaycandan bağlı üzr istəyirəm. Görürsən, mən sizə sona qədər dinlədim, siz də mənim dinləyin, xahiş edirəm. O mahnılara görə təşəkkür edirəm ki, yəni siz Ulu Göyçəmizdən bağlı gözəl. Təşəkkür necə eləyirlər? Bircə dəqiqə. Əgər siz aşıqsınızsa, bundan sonra sizə bir saz verər, gəlin bizim tədbirdə iştirak edin. Mən aşığam, mən deyirəm, klassik... Danış, eşidirəm sizi, bəli.
Mən aşıqlar Əvvəla özür istəyirəm. Bəli. Bu bizim universitetimizin tədbiridir. Ali təhsil müəssisəsi heç kəsdən icazə almır. Bunun özünün müstəqil şəkildə bizdə kafedra var. Aşıq sənəti kafedrası uzun illərdir fəaliyyət göstərir. Bu bizim universitetimizin tədbiridir. Və kimdənsə biz tədbir keçirmək üçün icazə almırıq. Bizim universitetimiz onu özür əlkəyincəsinə istəyirəm. dedim də, Məcazi əlkəyincə, mənada dedim onu yox. bəli. Və hər hansı bir belə deyək də o konsert salonu bizim universitetimiz maliyyəsini ödəyir və biz orada böyük bir tədbir keçiririk. Mən izah elədim ki, siz orada fərqinə varmadınız. Mən izah elədim ki, sırf klassika, klassikayım da, Yox, mən oturumda başa canlı klassik klassika aşıq sənətindən danışıram. Mən klassik musiqidən danışmıram. Amma Fəzal müəllim deyir axı xəbərдар klassik olsun. aşıq- Yox, mən ondan danışıram. Yaxşı, mən soruşum onu. Mən İradan çıxır hansıdır? Mən ayrı şey deyirəm, üzr istəyirəm. Bir dəqiqə, Fəzal müəllim, fikrimi tamamlayım, xahiş edirəm. Bu, mən izah elədim ki, bu bizim universitetimizin tədbiri, bizim kafedramız, Aşıq Sənət Kafedrasının tədbiri sırf klassik aşıq havaları. Yəni burada müəyyən yeni elementlər, yerin tilmək, sırf klassikadan, məsələn, İrəvan çuxuru, Göyçəgülü, Göyçə gözəlləməsi, Ağır şəhərli. Biri də Ezəxan deyir, mən bilirəm. Əliğə onları. baxın. Ezan bəstələrindən söhbət getmir, aşıq havaları. Aşıq havalarından Aşıq söhbət xanım, gedir. aşıq. əzizim. Gəl İnan elə soruşun, çəkmə bir ey dəqiqə könül. baxın. Yenə canan sevir səni, Ha. dərdindən öldüyün. Ha. Gülxəndan sevir səni. Bir aşıq deyənə görə bu aşıq hansı gözəlləmədir de bunu. Bu gözəlləmə deyil, bu incəgül havası. İncəgül havası. Rururararu. Rararurararu. İndi mən deyirəm ki, orada rurular yoxdur. Dər Deyək sırf ki, klassika. olmaz ki, cazdır da. Başa Yox, üzr istəyirəm, mən Fəzal müəllim. Mən bunu sizinlə bax. Gözəldir, əladır. 2000-ci Yeni ildə yazmışam təqdimatdır, bunu. yeni baxışdır, yeni Dünyaya elementlər. çıxmaq lazımdır. Mən axı klassikadan Yox, danışıram. klassikadan deyil. Əzizim, Əzizim, zaten sözlərlə. bizim tələbələr, bizim müəllimlər, Allah, məsəl üçün, üzr istəyirəm, cənab prezidentimiz Allah can sağlığı versin. Bizim mədəniyyətimizin, incəsənətimizin keşiyində dayanım, Mehriban xanım Allah can sağlığı versin. Mehriban xanım 2009-cu ildə Mehriban xanım dəstəyi ilə Aşıq Sənət UNESCO-ya düşəndən sonra bizim aşıqlarımız bütün Avropanı gəzdi. Və Avropada bizdən soruşmurdular ki, müasir elementlərdən nə var? Deyirdi, klassikanı göstər. Sən Olduğu o kimi. ənənəni, Olduğu bəli, kimi. o ənənəni Bir göstər. dənə üzr Burada istəyirəm. Elza xanımın mahnılarına söhbət getmir. Burada aşıq Mahnı deyil, ay havalarından balam, söhbət aşıq gedir. havasıdır. Mən sizə Mən də deyirəm Elza xanım bundan sonra bir saz da verək. Elza xanım da gözəl səsi Mənim var. sazım, Sinəsinə bassın, mənim gözəl bir sazım- aşıq havası olsun. Yalan mı Üzr deyirəm? istəyirəm. Mənim sazım da, mənim musiqim də üzr Gəlin, istəyirəm. bu Mənim uzun sazım, mənim polemikadır. bəstələdiyim əsərlər. Yox, Bu sadəcə uzun olaraq- Mən Yanaşma başa düz deyil, düşürəm, bunu yanaşma da düz başa deyil. düşürəm, bunu da başa Yanaşma düz düşürəm. deyil. Amma mən bir şey başa Elza, bir dəqiqə Yanaşma dayanın, düz bir deyil. dəqiqə dayanın. Aşıq sənəti qədim sənətdir və aşıq sənətinin qədimliyini istəyirlər. Sintezini, məsələn, Fikrət Əmirov muğamı simfonikləşdirir. Bəli. Bu o demək deyil ki, bir dəqiqə. Bir də gör nə deyir, Bir qulaq dəqiqə. asın. Fikrət Əmirov muğamı simfonikləşdirib. Doğru? Rastdır, Şurdur, Kürdovşarıdır, Gülüstan. Onların hamısını simfonikləşdirib. Amma muğamı bu günlərin muğam kimi istəyirlər də. Demirlər Bəli, ki, olduğu kimi. Fikrət Əmirovun simfonik muğamını demirlər, simfonik muğamı ver. Demirlər Elzanın filan aşıq musiqisində improvizasiyasını, üstünə yazdığı sözləri, üstünə improvizasiyasını, üstünə aranjirovkasını, üstünə etdiyi caz elementləri. Onları istəmirlər. Elzan, elə istəmirlər Aşıq də. havasını təmiz, Birisi Nüşabə natural xanım, formada, Ay Nüşabə xanım. harmonik melodik Mən formada çox, yox, bax, natural formada. Mən çox gözəl anlayıram, bunu üzr istəyirəm. Onu istəyirlər. Yəni Birisi bu o boyda polemika baxın, uzundur. takkata, Bir də- fugası, do minor. Orada görürsünüz bayaq Bir Şiraz də ki, muğamı. Mikail, Misal məsələn, üçün, mən o mənada. Allah rəhmət eləsin Vaqif Mustafazadəyə. Vaqif Mustafazadə nə edib? Amerikan cazını, Afrika, Amerikanı janrını, cazı gətirib muğamla sintez eləyib. O demək deyil ki, muğam artıq caz oldu və yaxud caz da muğam oldu. Bunu birləşdirib, sən onu eləmirsən. Sən afərin, sən yenilikçisən. Amma bunlardan klassika istəyirlər, canım mənim. Ezə xanım, odur ki, İndi icazə inşallah bu almayacaq. yaxında Fəzal Sizdən müəllim, icazə almayacaq. bu yaxında mənim solo konsertim olacaq inşallah. Ay Fəzal müəllim. Elsa, o bəli. qədər Bu yaxın- Çünki onun ruhu var da, ruhu var da, ruhu Həqiqi var. doğrudan da o ruhu Hər var. sənətkarın öz ruhu var. Bəli, bəli. Bilirsiniz nə edirəm? Mən indi inşallah bu yaxında solo konsertimə hazırlaşıram. Yenə də mən görürsünüz, mənim o konsertimdə Aşıqlar qrupu Çingiz müəllim 3 dənə mahnı sizə güvəndiyim dağlar, vətənə gələndə bir də insan vətənsiz olmasın, elim gülüm, şirin dilim, bir anda sənsiz O olmasın. tamamilə başqa bir Yəni ki, yanaşma, başqa İndi mən fərqli başa bir düşdüm inşallah mövzudur. konsertimdə. başla. Baxarıq Başla, görüm Allah mən qoysun. düz deyirəm yoxsa siz düz Yo, yo, deyirsiniz. yo, Elza. Yox, əlbəttə ki, mən düz Siz deyirəm. onu Əlbəttə ki, ikiniz Elza mən yox, düz deyir də yox. mən də onun Ay sözünü bala, demirsən. ay Mən Elza, rəhmətli müəllim, yəni ay Qəti Elza, düz bir dəqiqə deyirsən. dayan. Ay bala, xalq mahnısı Qalanın dibində bir quş olaydın. Qalanın, Bəli. Glinka bunu operasında istifadə edib. Niyə? Deməli, bu xalq mahnısı oldu. Glinkanın operasıdır, istifadə edib elementlərdən. Sən istifadə edirsən, yaradıcısan, yenilikçisən, nə bilim, dahisən, nə istəyirsən deyir. Yox, mən də əlbəttə- Amma, Bəli, amma, bəli, düz deyirsən. sırf sən o götürdüyün kök var, hardan ki götürəcəksən, o
Köklülərdə. Azərbaycan milli mədəniyyətinin, milli musiqisinin Elza xanım gözəl bilirsiz. İki böyük sütunu var. Onun biri aşıq sənətidir, biri muğam sənətidir. Söhbət də ondan gedir ki, yenə deyirəm, klassika. Sırf aşıq sənətinin klassikasına, yəni bizim ustadlarımız, sənətkarlarımız ənənəvi qaydada, ənənəvi şəkildə necə, yəni məhz odur ki, Nemət dediniz, nemət. yox dostlarımız Altay deyə, müəllim, yox o qədər nəsə, onları çox sevirəm. Onlar necə gözəl müəllimdilər. Mən elə, yəni Bizim ki, mən dostlarımızdır arzu da. eləmişəm ki, mən onlardan gedim saz ifa etməyi Və öyrənim. mən deyirəm də öyrənin gəlin çıxış O eləyin. qədər saz aləti sevirəm ki, qısqanıram da. Amma öyrənənə qədər Bəli. icazə almayacaqsınız. Kimlə? Yox, Elza xanımla Ya bir da cazalarıq ki, əgər imkanınız varsa sizə də bir saz verək, sinirinizə basın, gözəl bir aşıq havası. Bəli, bəli, məmnuniyyətlə. İnşallah. Mən Amma Nüşabə xanımı ilk dəfə mən saz ifasında görmüşəm Sumqayıtda məktəbdə yadımda. Amma sazı indi Gülşən ifa eləyəcək. İndi bəli, indi Gülşən Bəli. qalacaq. Bir Gülşən kərəm ifa gözəl eləyəcək. Var olun və hazırda Günaydın Azərbaycandayıq. İlk dəfə mən Nüşabə xanımı, mən tədbir idim, mən də balaca qız idim, mən də mahnı bəstələmişdim. Və Nüşabə xanım da anası ilə gəlmişdi. Sazı ifa elədi. Aşıq Alının, Aşıq Ələsgərin sözlərinə. Mən də ömür tələb edir, ürək atlanır, kəşf elə dünyanı öz vətənində. Bax sözlər indiyənə qədər yadımda qalıb. Mən bəstələmişdim, uşaq vaxtı 10 yaşım, bəlkə 12 yaşım. Sən də ora gəlmişdin, özü sənin qrip edin, maman sənin bırnıva nəsə belə səsin üçün. Nəsə belə bırnıva belə səsin. O da yadımda qalıb mənim. Mənim yadımdadır hər şey. Bəli, sazlı sözlü Günaydın Azərbaycandayıq.